Abşeron rayonunun Mehdiyabad kəsəbəsində ölümlə nəticələnən qəza baş verib. Avtosfera.az-ın məlumatına görə, 30 may tarixində baş verən qəzanın əsas səbəbinin yüksək sürət həddi olduğu bildirilir. Belə ki, 90OX 168 dövlət nömrə nişanlı Qaz-31 markalı avtomobilin sahibi anidən idarəetməni itirərək öncə yol kənarındakı ağaclara, daha sonra isə Şəhid adına tikilən bulağa çırpılıb. Nəticədə tamamilə yararsız vəziyyətə düşən avtomobilin sürücüsü hadisə yerindəcə keçinib. Yan sükanda əyləşən dostu isə ağır xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Qeydədəki qəza qurbanına çevrilən Rüstəm adlı gənc TikTok hesabında yol hərəkəti qaydalarına zidd avto xuliqanlığı nümayiş etdirən videolar paylaşır.